Bu gün Cəfənin Tovuz rayonu istiqamətində baş verən döyüşlərində şəhid olan Azərbaycan hərbiçilərinin adı və kimliyi adı məlum olub. Hələlik aldığımız məlumata görə döyüşlər nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 3 nəfər həlak olub, 4 nəfər isə yaralanıb. Yaralı sayı 5 idi, lakin xəbər tutduq ki, həmin yaralılardan biri az öncə şəhid oldu. Bu gün şəhid olanlar: Qızıl rütbəli Vüqar Lətiq oğlu Sadıqov. 1987-ci təvəllüddü. Sadıqov Ağstafa rayonunun Gözəli kəndində anadan olub. Məlumatı kənd nümayəndəsi Siyasin Əhmədovda təsdiqləyib. Baş letenant Həsənov Ziya. Qaşdəmirov Heyyəm Məhəmməd oğlu. Yaralı olub, amma həkimlərin səyinə baxmayaq şəhid oldu. Aldığımız məlumata görə Heyyəm İsmaillı rayonunun Ballı kəndindən idi. 9-da yığılmış hərbiçiləri daşıyan təcili yardım maşınını rayon sakinləri alğışlayaraq yola salıblar.